İndi isə aqrar sahədən xəbərimiz olacaq. Sabirabaddan Qaratəpə kəndində əkin sahələrinin suvarılmasında yaşanan çətinlik aradan qaldırılır. Bu məqsədlə kəndin ərazisindən keçən torpaq örtüklü kanal beton novlarla əvəzlənir. Sabirabad rayon Qaratəpə kənd sakini fermer Sadat Xan Ziyadov 41 hektar əkin sahəsi becərir. Bu ərazilərdə arpa, buğda, pambıq və bostan bitkilərinin əkinini həyata keçirir. Deyir ki, əvvəlki illərdə sahələrin suvarılması zamanı torpaq kanaldan istifadə edirdilər. Bu da suvarmanın təşkilində onlara bir sıra çətinliklər yaradırdı. Nəticədə isə məhsuldarlıq istədikləri kimi olmurdu. Hər əkinin suyun öz vaxtında verəndə onda məhsuldarı bol olur. İstədiyi vaxtı barın verir. Nə əkmişsizdə onda məhsuldarın artılaması ilə yerinə yetirəcək, götürəcək. 50 sentineri mən gözləyirəm taxıldan. Arpadan yenə elə. Yoncanı yenə, məsələn, 300, 400, 500 götürdüm. Mən hesablayıram ki, bu il vaxtı-vaxtında suvarandan sonra mən oradan götürürəm 600 dənə, 700 dənə pres. Sadatxan Ziyadovla bərabər digər təsərrüfat sahiblərinin də üzləşdikləri çətinliklər artıq aradan qaldırılır. Bunun üçün torpaq kanallar nov kanallarla əvəzlənir. Hazırda işlər ümumi uzunluğu 4500 metr olan Qaraköz Latok 1 torpaq örtüklü kanalda aparılır. Kanal üzərində tikinti işlərinin ikinci mərhələsinə ötən ilin sonlarından start verilib. Artıq nəzərdə tutulan işlərin böyük hissəsi görülüb. İnşası tamamlanmaq üzrə olan yeni kanalın bir çox üstünlükləri var. Onlardan biri də su itkisinin qarşısının alınmasıdır. Bu amil isə ətrafda olan əkin sahələrinin daha səmərəli suvarılmasını təmin edəcək. Görülən tədbirin nəticəsi olaraq su ən ucqar əkin sahəsinə də vaxtında çatacaq. Eyni zamanda sızmaların aradan qalxması ilə qrunt sularının üzə çıxmasını da qarşısı alınacaq. Bu kanal vasitəsilə ümumilikdə 400 hektardan artıq əkin sahəsinin suvarması yaxşılaşacaq. Bu iki tərəfdən suyu götürür. Yəni hər ikisi də Sabir kanalıdır. Biri Qaratəpə kanalı, biri Qaragöz kanalından götürür. Bu kanalın birinci mərhələsində turbalarla 1,1 kilometri dəyişilmişdi. Bu il isə 1,3 kilometri nəzərdə tutulur. Bugünə qədər kanalın 1200 metrli hissəsində novların qoyulması bitib. Bu hissədə kanal üzərindəki quruqların inşası da tamamlanıb. Hal-hazırdakı kanal əsaslı təmir olunaraq daha yüksək su keçirilik qabiliyyəti olan eləyir 100 nov kanalları vasitəsilə inşa olunur. Nov kanalın üzərində hidrogeni qurğular da inşa olunur. Belə ki, 4 ədəd su buraxıcı şuluzlar, 1 ədəd su səviyyə qaldıran şuluz və 1 ədəd də su keçirici qurğu quraşdırılmışdır. Növbəti mərhələdə kanalın daha 2100 metrli hissəsində yenidən qurma işlərinin aparılması planlaşdırılır. Bu işlər də cari ildə həyata keçiriləcək. Elnur Ələkbərov, Fərid Fəyazoğlu, Samir Oruc, Xəbərlər.